Azərbaycan futbol tarixində ilk dəfə olaraq qrupdan çıxmağı bacarmış Qarabağ Konfrans Liqasının It's a story, it's a long story, a sad story. İmarət stadionu 12 may 1993-cü il. Şəhərdə vəziyyət olduqca gərgindi. I think it's a story that really deserved to be known all around Europe. Azərbaycan futbolu üçün çox böyük zərbələr olub. İmkansızlıqlardan çıxmış, evi yox, stadionu yox. Bir avtobus bileti axtaran bir klub başlayır və indi dünyanın ən nəhəng klublarıyla mübarizə aparırsınız. Bir hədəfimiz olub ki, Qarabağ adına yaraşan, Qarabağ adını layiqincə təmsil edə biləcəyimiz bir komanda yaratar. Maç bitir və bu tarixi qarşılaşma Qarabağın qələbəsi ilə başa çatır. Çempionlar Liqasının möhtəşəm musiqisini artıq özümüz Bakıya gətirmişdik, özümüz azarkeşlərə sunmuşduq. Bizim üçün imarətdən, Qarabağda bu tribunadan artıq heç nə yoxdur. Main time, you are the champion. Qarabağ futbol klubu bir klubdan çox-çox üstə bir şeydir.